Vakt gelir bilersen Gülümserov kimdi? Gülümserov elimli adamdır. Demek olar ki profesördür. Bayram kişi, sen onun taleplerine sözsüz əməl etməlisən. Bak, sabah orada, dağın döşündə xəndək qazılmalıdır. Sən gəl, sən gəl niyə? Müharibə olacaq. Yox ey xəndək, Gülümserov limonla mandarini calaşdıracaq. Bir daha bayram kişi, onun üçün zeytun sahəsi ayırmağı yaddan çıxartma. Bizim torpağda zeytun bitmir, yaxşı çay bitir. Elə çayı da yeni sulla kəcəyik. Bilirsən bayram kişi, Gülümserov çayı kökündən limonla calaşdıracaq. Dəmləyəndə əmələ gələcək limonlu çay.